Salam, bugün sizlerle güvenin sınav bir birinci grubunu işleyecek. Baxaq birinci sual, 61. sual daha doğrusu. Deyir, maddəmiz X'dir, aqregat alıb mayedir, suda həll olma qabiliyyəti yoxdur. Deməli, suda həll olma qabiliyyəti yoxdur və həm də mayedirsə, bu ya yağdır, yağla suyun qarışığıdır və s. Ona görə yağla suyu necə ayırırıq bir-birindən? Ayrıcı qıfla ayırırıq. Ona görə cavabımız C variantı. 62. sual. Deyir, elektron formulu 3s2-3p3 olan elementi maksimum oksidləşmə dərəcəsini müəyyən edin. Maksimum oksidləşmə dərəcəsi onun valent elektronundan müəyyən olunur. Yəni, 2 ilə 3-ü topluyuruq, eləyir 5. O da oksidləşmə soruşduğu üçün müsbət 5 götürür. Yəni, B variantı. 63. sual deyir, 3D yarım səviyyəsində elektronların sayı 6-dır. Yəni, bu 4s2-3d6-dır. Sonluğu yazıram. Deyir, neytron sayı 30-dur. Aha, əvvəlcə baxaq, görə sıra nömrəsi. Yəni, proton sayı neçədir? Bu eləcə 26, yəni 1S2, 2S2, 2P6, 3S2, 3P6, 4S2, 3D6 eləcə 26 üstlərini topladım. Neytron sayı da 30-dur. Deyir, nisbi atom kütləsi. Bilirik ki, protonla neytronu toplayanda eləcə nisbi atom kütləsi. Yəni, 56. Cavabımız A variantı. Sonra deyir, hansı ifadə doğru deyil? Aha, cavabımız burada deyir, silisium qeyri-metaldır. Bu doğrudur. Gümüş üzük cisimdir. Bəli, üzük dediyi üçün cisim götürürük. Su saf maddədir. Bəli, bir formula malikdir. Sonra xrom metaldır. Bunu bildiyimiz kimi. Sonra da D-də deyir ki, donma temperaturu maddənin kimyəvi xassəsidir. Xeyr, donma temperaturu, ərimə temperaturu bunlar maddənin fiziki xassəsidir. 65-ci sual. Deyir, amonyakın oksidləşmə dərəcəsi X və valentliyi Y-dir. Tapın. Biz bilirik ki, amonyakın valentliyi NH3-də, yəni 3-dür. Oksidləşmə dərəcəsi də müsbət 3-dür. Cavabımız C variantı. Sonra, misin deyir, kimyəvi işarəsini müəyyən edin. C-U yazılır. Kuprum, yəni cavab A variantı. Sonra, deyir ki, X mayəsi üçün A-nın B-dən asılı qrafikin əsasən doğru verilmiş halları müəyyən edin. Aha, A-nın B-dən asılı qrafiki. Biz bilirik ki, kütlə həcmdən, bəli, asılı ola bilər. Buna asılı götürürük, yəni 1. Sonra deyir, sıxlıq kütlədən. Xeyr, sıxlıq kütlədən asılı deyil. Robert Embry-Fayd üsturundan götürsək. Sonra üçüncüdə deyir ki, qaynama temperaturu həcmdən. Xeyr, qaynama temperaturu da həcmdən asılı deyil. Çünki, məsəl üçün, biz götürə bilərik, neçə litrin dəyişsək, 2 litr suyu qoyarıq qaynamağa, ya 3 litr. Onun qaynama temperaturuna çatında qaynayacaq da 100 dərəcəyə. Ona görə 3-ü də götürmürük. Cavabımız olur yalnız 1 C variantı. Sonra. 68-ci sual. Belə bir iki dənə element verib bizə deyir, maddələr üçün nə eynidir? Pi rabitələrin sayı. Birinci elementdə 2 dənə pi rabitəsi var. İkinci də yenə 2 dənə. Bəli, birinci düzdür. Sonra deyir, sigma rabitələrin sayı. Birinci də 1, 2, 2 dənədir. İkinci də 1, 2, 3, 3 dənədir. Deməli, bu eyni deyil. Sonra deyir, polyar kovalent rabitələrin sayı. Gəlin sayıya polyar neçə dənədir? Birinci də 1, 2, 3, 4, 4 dənədir polyar kovalent. İkincidə isə 4 dənədir. İkincidə isə 1, 2, 2 dənədir. Deməli, o da eynidir. Cavabımız olacaq yalnız bir A variantı. Belə bir qab verib bizə. Deyir, qabda atomların sayı 2 dəfə artarsa, qaba əlavə olunan ozonun mol sayını müəyyən edin. Biz bilirik ki, qabda 2 dəfə artar. Qabda neçə atomumuz var hal-hazırda? 6. 2 dəfə artarsa, yenə 6 qədər artar da. Yəni, o da 6 qədər, 6 atom ozonun neçə mol eləyir? 2 mol. Cavabımız C variantı. Yəni, 2 mol, O3. Sonra, deyir, atom kristal qəfəsə malik olan maddələrini göstərin. Cavab D variantı, silisium O2. Sonra, 71-ci sual. Dövr sistem cədvəlinin kiçik dövrlərindən bir hissə verilmişdir. Bu hissə yəni. Deyir, X və Y istədirmədən proton sayını müqayisə edin. Proton sayına baxaq. Əgər bu kiçik dövrdürsə, yəni dövrdürsə, adi bir, deməli, Z-in sıra nömrəsi ən çox olacaq. O da olur, ona görə proton sayı ən böyük. Z böyükdür Y-dən, o da böyükdür X-dən. Cavabımız B variantı. Sonra 72-ci sual. Molekulunda 5 atom olan maddəni müəyyən edin. Atomu necə tapırıq? İndeksləri toplayırıq, atomun sayını tapırıq. A variantında 8 atom, B-də 4 atom, C-də 4 atom, E-də 2 atom. D variantında isə 5 atom var. Cavab D variantı. Sonra, eyni şəraitdə hansı qazın sıxlığı havanın sıxlığından böyükdür? Havanın sıxlığı, havanın normal kütləsi sıxlıq deyəndə burada kütlələrini də götürə bilərik. Havanın kütləsi bilirik ki, 29-dur, yəni orta molekul kütləsi. Baxırıq, əgər böyükdür deyirsə, deməli kütləsi, yəni emiri 29-dan böyük eləməlidir. O da cavabımız C variantı, S2H6.
Bunun emiri olacak 24, 30 eleyici. Ona göre 29'dan büyük olduğu için C variantını götürürük. Sonra geldik buraya. Deyir, hidrogenin birleşme formülü XH2 kimi götürülür. Uçuculuk kabiliyeti bəlli uçucudur. X'in dövrü sistemini yerleştirir. Esas grupun yarım grupun nömrəsini müəyyən edin. Bunu götürəcəyi biz 6-cı yarım grup. Sonra, yəni cavabımız E variantı. Deyir, 0,2 mol CH4 qazının həcmini müəyyən edin. 0,2 molumuz X litrdirsə, 1 molumuz da 22,4 litrdir. Cavabımız eləyəcək 4,48, yəni A variantı. Sonra, bizə belə bir cədvəl verir. Deyir, ərimə temperaturu -20-dir, qaynama temperaturu -80-dir. Deyir, hansı demir X-in aqregat halı doğru verilməmişdir, yəni doğru deyil. Bizdə ən asan burada variant var. Deyir ki, məsəl üçün C variantında 40 dərəcədə qaz salındı. Xeyr, 80 dərəcədə bu qaynamağa başlayırsa, deməli, artıq 81-dən qaz halında olmalıdır. Yəni 40 dərəcədə olacaq maye halda, müsbət 40 dərəcə. Ona görə cavabımız C variantı, C variantı səhvdir. Sonra 77-ci sual. Hansı maddə molekullar arasında hidrogen rabitəsi əmələ gələ bilər? Hidrogen rabitəsi bildiyimiz kimi fon elementlər arasında, hidrogenlə fon elementlər arasında əmələ gəlir. Yəni hidrogenlə fluor, hidrogenlə oksigen, hidrogenlə azot arasında. Ona görə cavabımız B variantı. Sonra belə bir sual deyir ki, 4 mol H2 ilə 1 mol N2 qarışığının kütləsini müəyyən edin. Hər ikisinin ayrı ayaqda kütləsini tapıb toplayacağıq. Yazırıq, burada var hal-hazırda. 4 mola X qram, 1 mol hidrogenə də neçə qram olur? 2 qram. O dərəcə X bərabərdir 8 qram. Sonra azotun günü tapaq. 1 mol N2 1 mol N2 X qramdırsa, yenə 1 molumuz N2-mizdə N2 olduğu üçün normalde 14'dür. İndeksin 2 olduğu üçün 28 götürürük. O da eləyəcək 28. Sonra bunları toplamalıyıq ki, ümumi kütləni tapaq. O da eləyəcək 36. Cavabımız D variantı. Sonra 79-cu sual. 2 dənə limit verib bizə. Deyir, atomlar üçün hansı müqayisələr doğru verilmişdir? Doğru olanları soruşur. Proton sayıları. Baxaq. Birində 15-di, birində 16. Xeyr, bu eyni deyil. Burada deyil. Yox, bir dəqiqə. Eyni olan soruşmur. Deyir ki, bizə proton sayı x-inki y-dən böyükdür. Xeyr, y-x-dən böyükdür. Ona görə bunu səhv götürürük. Sonra deyir, elektron sayı y-x-dən böyükdür. Bəli, burada həm proton, həm də elektron sayı kimi götürə bildiyimiz üçün y-x-dən böyük götürürük. Düzdür, yəni 16-15-dən böyükdür. Sonra deyir, neytron sayı, baxaq, neytron sayı necə tapırıq? Çıxır, 31-dən 15 çıxandı 16, 32-dən 16 çıxandı 16. Bəli, bu doğrudur. Sonra deyir, nisbi atom kütləsi. Nisbi atom kütləsi x böyükdür y-dən. Baxaq, x-də 31-dir, y-də 32-dir. Xeyr, y böyük x-dən olmalıdır. Ona görə cavabımız eləyəcək 2-3, yəni B variantı. Aha, belə bir cədvəl veriblər. Deyir, maddələri bir-birinə fərqləndirən fiziki və kimyəvi xassələrini müəyyən edin. Birinci fiziki olacaq, ikinci kimyəvi olacaq. Deyir, fərqləndirən soruşur bizdən. Deyir, qaz və ikisi də qaz halındadır. Yəni, qaz halında olmaq onların fərqli bir xüsusiyyəti deyil. Ona görə onu götürmürük. Sonra deyir ki, gümüş ilə reaksiya qabiliyyəti. Hər hansı bir maddə ilə reaksiyaya girmək qabiliyyəti onun kimyəvi xassiyyəsinə aiddir. Yəni, ikinci aiddir. İkinci də götürəcəyik. Sonra deyir ki, üçüncü də. Biri iyisizdir, biri xoş ilidir. Yəni, bu da onun fiziki xassiyyəsinə aiddir. İyi, dadı. Onun cavabımız olacaq 3-2, yəni E variantı. 81-ci sual. Belə bir üzüm maddə verib, deyir polyar kavalenti, qeyri polyar kavalenti tap və onlar arasındakı asılılığı müəyyən et. Əgər üzüm maddədə polyar kavalenti soruşursa, biz onu hidrogen sayı ilə müəyyən edirik. Gəlin, baxaq. 2 burada, 3 burada, 5, 6, 8. Deməli, A bərabərdir 8, B bərabərdir neçə? Qeyri polyar soruşur. Qeyri polyar eyni növ atomlar arasında, element atomlar arasında olmalıdır. Yəni, karbonla karbon arasında. 2 qat rabitə var deyə 2 götürürük. 2, 3, 4, 5, burada da 6. 6 dənə də var qeyri polyar rabitə. İndi C variantinə baxaq. A bərabərdir, yəni 8 bərabərdir. B, 6 üstə gəlinsin 2. Bəli, cavabımız C variantıdır. Sonra, 82-ci sual. Hansı maddələ türü allotropik şəkil dəyişmələr əmələ gətirmir? Cavabımız azot. Çünki onun allotropik şəkil dəyişməsi yoxdur. E variantı. Açıq tipdə test tapşırıqlar. Deyə, molekulda yalnız kovalent rabitələri olan maddələri göstərin. Yəni, bu kovalentin tərkibində polyar da daxildir, qeyri polyar da daxildir. Ona görə 1, 3, bir də 4-ü götürəcək. 2 ilə 5-i nəyə geri götürmürük? Çünki onlarda ion rabitələr mövcuddur. Sonra, 84-cü sual.
Deyir bir hidrogen maddəsi verir. Bir həcmi 44.8-dir. Atomlarının mol sayı x-dir. Atomlarının mol sayını soruşduğu üçün yazırıq. 44.8-də x mol, 22.4-də də 2 mol yazırıq. Çünki H2 2 atomdur. Oradan da alırıq cavabımızı 4. Yəni H2-nin sualın cavabı 4-dür. 85-ci sual deyir. Atom modeli verilmiş elmin üçün hansı ifadələr doğrudur? Aha. Oxuyaq. Birinci də deyir. 3 valent elektronu var. Xeyr, 3 valent elektronu yoxdur. Xarici təbəqəsində 3 cütləşməmiş elektronu var. Bəli. Cavab 1-2. Atomunda həyəcanlanma baş vermir. Doğrudur. P elementidir. Doğrudur. 2-ci dövr 3-cü A qrupludur. Xeyr. Cavabımız olacaq. 2-3-4. Sonra 86. Deyir, S4H6 molekulunda atomların neçə faizini hidrogen atomları təşkil edir? Birinci hidrogen atomlarına baxırıq. 6 dənə. 6 bölünsün. Ümumi atom sayı 10. 4 ilə 6-nı toplayır. 10 eləyir. Cavab eləyir. 6 bölünsün. 10 vurulsun. 100 eləyir. 60%. Sonra uyğunluğu müəyyən edin. 2S2P3-ə deyir uyğunluğu tapın. Deyir hansıdır? Buna uyğun gələcək B. Olacaq 1B. P elementidir. Sonra 1 olacaq E. Yenə E deyir kiçik dövr elementidir. Bəli. Kiçik dövrə təsadüf edir. İkinci sual. İkinci variantda 4S2 2-yə götürür S elementidir. Bəli, S-dən qurtardığı üçün S elementidir. Yəni 2A. Sonra heç bir uyğun gəlmir. Üçüncü də 4S2 3D5 D elementidir mütləq. Yəni C variantı. Bir də götürürük deyə əlavə yarım qrup. D olduğu üçün əlavə yarım qrupdur. Cavab olacaq belə. 88-ci sual. Deyir, X və Y elementləri üçün aşağıdakıları müqayisə edin. Redüks edicilik, energetik təbəqələrin sayı, xarici energetik təbəqələrin elektron sayı. Redüks edicilik soldan sağa getici azaldığı üçün, deməli, X böyüklü Y-dən olacaq birincidə. İkincidə energetik təbəqələrin sayı, orada da X böyüklü Y olacaq. Üçüncüdə isə xarici energetik təbəqələrin elektron. Elektron sayı deyəndə isə Y böyüklü X olacaq. Sonra 89-cu sual deyir, elementləri uyğun elektron formullarını müəyyən edin. Burada yazılı kimi ilə uyğun elektron formulunu götürə bilərik. Bəli, 1S2, 2S2, 2P5. Sonra o birisində Y bizdən soruşur. X-i burada yeri qarışıqdır. Şöv, bir dəqiqə. Y-də nətər olacaq? 1S2, 2S2, 2P5. X-də isə olacaq. X-də isə olacaq 1S2, 2S2, 2P6, 3S2. Sonra bizə elementlər əmələ gətirir XY formulu maddənin molekulunda protonların sayını müəyyən edin. Protonların sayında isə baxacaq. Bizdən XY2-ni soruşur da. Yəni X-imiz nə idi? X-imiz 20 idi toplayanda. Baxım bir dəqiqə. 20 yox. 10, 12 idi sıra nömrəsi X-in. Deməli 12 üstə gəlinsin. Y-2 isə 9 idi. Yəni, buradan tapışdıq 9. 9 da 2-yə vurmaq üçün qəyəğində 2 var. O deyəcək 18. Toplayanda edir 30. Bu qədər. Sağ olun.